Rusiyada son bir gündə daha 24.326 nəfərə COVID-19 diaqnozu qoyulub. Bu barədə ölkənin operativ qərargahı məlumat yayıb. Qeyd olunub ki, bununla da Rusiyada koronavirusa yoluxanların sayı 2.138.828 nəfərə çatıb. Ölkədə virustan ölənlərin sayı isə daha 491 nəfər artaraq 37.031-ə yüksəlib. Bundan başqa Rusiyada indiyədə koronavirusa yoluxan 1.634.671 nəfər sağalaraq evə buraxılıb.